Binəqədidə saxlanılan narkoşəbəkənin 500-dən 28 kilogram narkotik vasitə aşkarlanıb. Binəqədi rayon polis idarəsi əməkdaşları tərəfindən narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan mütəşəkkil dəstənin üzvlərinə qarşı əməliyyatlar keçirilib. Tədbirlərlə əvvəllər narkotikla bağlı cinayətlərə görə məhkum olunmuşlar Ruslan Azadzadə, Royal Feyzullayev, Zaur Abdullayev, Fərid Rəcəbov və Mahir Əliyev saxlanılıblar. Onlardan ümumilikdə 28 kilogram narkotik vasitə, o cümlədən 15 kilogram heroin, 6 kilogram tiryək və 7 kilogram tərkibi psixotrop maddələrlə zəngin genləşdirilən marixuana aşkarlanıb. Saxlanılan şəxslər narkotik vasitələri şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşlarından əvvəlcədən müəyyənləşdirilən məkandan götürərək satışını həyata keçirməyi və maddi qazanc müqabilində ayrı-ayrı ünvanlara çatdırmağı planlaşdırıblar. Faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmə tərəfindən həbs qəti imkan qərarı verilib. Azadzadə, Feyzullayev, Abdullayev, Rəcəbov və Əliyevin daxil olduqları mütəşəkkil dəstənin digər üzvlərinin də saxlanılması istiqamətində əməliyyat tədbirləri davam etdirilir.